Axşamınız xeyir. Problem varsa, problem yoxdur devizini əsas tutan proqramımız yenə də sizin 055 510 02 02 nömrəsinə göndərdiyiniz şikayətlərinizi işıqlandırmaq üçün yola başlayır. Xatırladım ki, bu nömrəyə şikayətlərinizi təkcə mətn və səs yazısı kimi deyil, eyni zamanda video formatında da göndərə bilərsiniz. Beləliklə, yaxın dəqiqələrdə görəcəyiniz problemlərə qısaca nəzər salaq. Qubada ağacların dibini kim asfaltlayıb? Badamdar küçələrini keçilməz edən səbəbləri öyrənəcəyik. Gəncə sakini raket hücumu zamanı qəzalı vəziyyətə düşmüş evinə görə təzminatını niyə ala bilmir? Əksəriyyətimizin təmiz hava, bol oksigen dediyi də ağlımıza gələn Qubada həmin oksigenin mənbəyi olan ağaclara qarşı belə demək olarsa terror aktı törədilir. Yox, orada ağacları kəsmirlər. Amma yol qırağındakı ağacların dibini asfaltlamaq da elə ağacların məhvi deməkdir. Qəribədir, elə ərazilər var ki, sakinləri asfalt deyib haray çəkir. Elələri də var ki, asfaltın bolluğuna düşüb, onu ağacların dibinə də çəkir. Bölgə müxbirimizin hazırladığı süjeti izləyək. Ağacların ətraf mühitə xeyri barədə bir çoxumuz məlumatlı olsaq da, deyəsən Qubada yol çəkilişi ilə məşğul olan şəxslər bundan bir xəbərdir. Əks təqdirdə onlar səkilərin təmiri zamanı ağacların dibini asfaltlamazdılar. Quba şəhərinin Bakıxanov, Lütfüzadə, Ərdəbil, Məmmədəmin Rəsulzadə və digər 20-yə yaxın küçəsində 100-dən artıq ağac dibinin asfaltlanması səbəbindən quruma təhlükəsi ilə üz-üzədir. Belə ki, şəhər ərazisində piyada səkiləri əsaslı təmir olunan zaman səkidəki ağacların dibləri də asfaltlanıb. Bu isə ağacların sulanmasını mümkünsüz etdiyindən onları məhv olmaq təhlükəsi gözləyir. Yaranmış vəziyyətdən sakinlər də narahatdır. Ağacların dibinin asfaltlamağı düzgün deyil. Çünki ağac dibində müəyyən bir yer olmalı ki, ağac su içsin, kök nəfəs alsın. Yəni, həm qıdalanmasına kömək eləyir, həm inkişafına kömək eləyir. Ağac əlbət ki, quruya bilər onda. Ağac bütünlüklə məhrum olsa, təbiətlə təmasda olmasa, ağacı vəziyyəti necə olar? Təbii ki, yəni bunlara deməli, xüsusi diqqət, xüsusi qayğı lazımdır və diqqətli olmaq lazımdır ki, ağacların dibində müəyyən qədər yer qalsın, heç olmasa, ən məhdud sahələrdə ağac nəfəs ala bilsin oradan, kökləri tənəffüs etsin. Onu asfalt edilməsi qəti düzgün deyil. Gələcəkdə ağacın qurumasına səbəb ola bilər. Məsələn, parkları çox nəzarət düşür ekologiyaya. Ekologiya, görürsən, kəsən vaxtı ekologiya imkan vermir, cərimələyir cəmaatı. Əslində, bunu o ağacın məhv olmaması üçün ekologiyadan mütəxəssislər parkları nəzarət edilməlidir. Olan dibləri boşaldılmalıdır, asfalt verilməlidir. Dibin genişdən asfalt edilmək lazımdır da, geniş. Heç olmasa ağac üçün qidalanmağa torpaq sahəsi qalmalıdır dibində. Mən belə düşünürəm. Əlaqədar qurumlar fikir verməlidir, baxmalılar. Hələ asfalt eləyənlərin özləri də bilməlilər ki, ağacı dibin asfalt eləmək olmaz. Kənd təsərrüfatı üzrə mütəxəssis Mədəd Qurbanov da Real açıqlamasında bildirdi ki, park və digər şəhər ərazilərində ağacların dibinin asfaltlanması yol verilməzdir. Çünki bu halda ağacların köklərinin havalanması prosesi gedir. Həmçinin ağacda rütubətin olması prosesi pozulur. Ümumiyyətlə, ağacın fəaliyyəti pozulur, sıradan çıxır. Və beləliklə, bunun nəticəsində ağac vaxtından əvvəl quruya bilər. Yəni, kökdə havalanma gedmədiyinə görə, ağacda o proses pozulduğuna görə, normal vəziyyət pozulduğuna görə, ağacın vaxtından əvvəl qurulması prosesi baş verə bilər. Mövcud vəziyyətlə bağlı Quba rayon icra hakimiyyətinə müraciət etdi. Qurumdan şifahi olaraq bildirildi ki, ağacların dibinin asfaltlanması bir neçə il öncə baş verib. Bununla belə tezliklə problemin həlli istiqamətində tədbir görüləcək. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin də münasibətini öyrəndik. Nazirlikdən məlumat verildi ki, yaxın günlərdə ağacların dibi asfalt beton örtüyündən təmizlənəcək. Quba rayonunun Bakıxanov küçəsi ərazisində 6 ədəd Xan Çınarı, Rəsulzadə küçəsində 6 ədəd Şam, Azadlıq küçəsində 5 ədəd Görür, Hikmət Hüseynov küçəsində 12 ədəd Akasiya, Ərdəbil küçəsində 10 ədəd Akasiya və Şabalı dağacı, Məhəmməd Əsədov küçəsində 23 ədəd Görür, Hüseynzadə küçəsində 8 ədəd şabalıd və akasiya ağaclarının ətrafının asfaltlandığı müəyyən edilmişdir. Bununla əlaqədar Quba rayon icra nümayəndəliyinə və yerli bələdiyyə orqanına məcburi göstəriş verilmiş və onların
əməkdaşları dərhal əraziyə dəvət edilmişlər. Həmin ağacların ətrafının təmizlənməsi, asfalt örtüyündən azad edilməsi və onlara qulluq edilməsi təmin ediləcək və ərazi nəzarətə götürüləcəkdir. Ümid edir, yadiyyatı qurumların dediyi kimi məsələ tezliklə həllini tapacaq. Əks halda yaxın gələcəkdə Quba şəhərində yaşıllıqlardan əsər əlamət qalmayacaq. Şəhərin ağciyəri sayılan ağacların problemini diqqətdə saxlayacaq. Hamımızın ürək ağrısı ilə izlədiyi bu sujetdən sonra xoş bir xəbəri diqqətinizə çatdıraq. Məhz Real TV-nin müdaxiləsindən sonra artıq illərdir davam edən problem həllini tapıb. Belə ki, 5 saylı Ekologiya və Təbii Sərvətlər Şöbəsi əməkdaşlarının nəzarəti ilə ağacların dibinin asfaltdan təmizlənməsi prosesinə başlanılıb. Şöbə əməkdaşları bildirib ki, 2 gün ərzində Quba şəhəri ərazisində dibi asfaltlanan 100-dən artıq ağac betondan təmizlənəcək. Bununla da ağacların vaxtından əvvəl qurumasının qarşısı alınacaq. Belə xoş hadisəyə səbəb olduğumuz üçün sevinməyə dəyər. Vadamdar sakinləri də sevinmək istəyir. Özü də bunun üçün onlara elə də böyük bir şey lazım deyil. Onlar asfaltla döşənmiş yol istəyirlər. O yolu ki, bir neçə il əvvəl öz hesablarına salmışdılar. Azərsunun su və kanalizasiya çəkilməsi kimi xoş məramı səbəbindən sökülən yol örtüyü nə vaxt bərpa olacaq, sujeti izləyərkən biləcəksiniz. Bu dəbdəbəli 2-3 mərtəbəli evlərin hansı küçədə yerləşdiyini görəndə siz də ən az bizim çəkiliş qrupu qədər təəccüblənəcəksiniz. Bura Badamdar qəsəbəsi 3-cü yaşayış massivi 50-ci küçədir. Sakinlərin sözlərinə görə artıq 3-cü ildir ki, yolları belə bərbad vəziyyətdədir. 3 ilə yaxındır ki, burada deməli qazıntı başlayıbdır. Qazıntı birinci növbədə başladı qazılmağa. Yəni, bütün küçələr hamısı az-az hissə-hissə qazılırdı. Ona görə hətta bizim haradasa bir ilə yaxın yolumuz olmayıbdı. Yəni, burada qazılıbdı, qabaq tərəfdə qazılıbdı. Ona görə biz evə gəlib, küçüyə girib çıxmağa yolumuz olmayıbdı. Ondan sonra təxminən bir il ərzində, bir il qazıntı aparılandan sonra bir ildə haradasa başladılar onu çəkməyə. Sevindik ki, daha indi qutararıq. Su çəkildi, kanalizasiya çəkildi, qazdı bunlar. Özləri de bu dedilər ki, asfalt haranı ki qazmışıq asfaltı, təzədən özümüz onun bu üstündən gedəcək. Üstündən bir 3 ayda getdilər, qayıtdılar təzədən bir 3 ay bundan qabaq. Gəldilər üzü bu yana getdilər beləsinə, şəxsən danışdım özlərindən də. Dedilər ki, bu qutarırıq buranı, qayıdırıq bura gəlirik. Orada da yarımçıq qoydular və gediblər. O vaxtın da yoxdur. Qonşular bilirlər, mən özüm öz vəsaitim hesabına burada haradasa 2000 manata qədər mən xərç çəkdim, o yolu düzəltdim. Xeyri yoxdur. Təzdən bir də gəldilər, qazdılar, sudan sonra kanalizasiya çəkirdilər. Qazdılar, o qazdıqları yerləri də çox biabırçı vəziyyətdə doldurublar. Elə doldurublar ki, yağış yağan kimi o çalalar batıb gedir. Yolu biraz da girintili-çıxıntılı edən amillərdən biri də yenicə quraşdırılmış kanalizasiya quyularının qapaqlarıdır. Sutkanın gecə saatlarında bu yolla hərəkət etmək əsl təhlükə deməkdir. Lüklara bax, hamısı göydə. Maşın üstündən gedəndə lüklar belə-belə eləyir, tərpənir, vaxlayır. Bütün insanlar, gecə işdən gələn insanlar bu yolla inanırsız. Onun dərdindən mən tez-tez burada lampışka dəyişirəm ki, heç olmasa işıq olsun ki, yazıqlar, burada batmasınlar. İnsanlar bu ilə gedib gələ bilmirlər işə. Gedib gələ bilmirlər işə, mümkün deyil. Yəni, o qədər böyük bir problem. Bundan başqa da avtomobillərimiz hər gün təmirdədir, hər gün. Bax, belə bu küçə, başa kimi, bax, belədir. Sakinlər iddia edir ki, müxtəlif idarələrə şikayət məktubları ünvanlasalar da, onların sözünü eşidən olmayıb. Səbali İzra Hakimiyyətinə də demişəm, Batandarta Bələdiyyə də demişəm, su, hətta Azərsuya hər gün yazıram. Ta telefon, o yer qalmayıb deməmiş. Səsimizə səs verən yoxdur da, belə bilmirik biz. O tərəfləri, o biri küçələrin hamısını hələ kanalizasiya çəkilməyib. Asfaltdılar, qəşək şüşə kimi asfalt salıblar. Çəkilən yerdə belə elədilər, getdilər. Biz də insanıq, biz də yaşamaq haqqımız var. Çölə çıxa bilmirik, uşaqlar var palçığın içində. Çıxartmıram uşaq, heç park yox, nə bilim, gəzmək bir yer yoxdur da. Yola da çıxa bilmirik, çölə çıxa, başımızı uzada bilmirik. Ayağımıza sarafan geyinib gedirik. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Anar Cəbrayıllının fikirlərini öyrəndik. Badamlarda 3-cü massiv sürüşmə zonasında
dövlət büdcəsi vəsaiti hesabına su və kanalizasiya şəbəkəsinin yaradılması işlərinə başlanılıb. Hələ orada işlər tam yekunlaşmayıb. Ona görə bəzi ərazilərdə bizə də müraciətlər olur, şikayətlər olur ki, bəs hələ tam bərpa olunmayıb, yəni qazılan yerlər asfalt vurulmayıb. Amma bizim belə deyim, icra olunan layihələrdə birmənalı olaraq göstərilir ki, küçə əvvəlki hansı vəziyyətdə olub ki, həmin vəziyyətdə qaytarılmalıdır. Asfalt isə asfalt olunmalıdır, qrabil şeybəni isə qrabil şeybəli verilməlidir. Ona görə bu layihəmiz artıq icra olunanda, icra davam edəndə və işlər yekunlaşandan sonra həmin ərazilərində yəni yollar əvvəlki vəziyyətinə qaytarılacaq. Ümid edək ki, yaxın vaxtlarda bu evlərə yaraşan asfalt küçəyə salınar. Bu küçənin uşaqları da velosipedlərini kənar kömək olmadan istədikləri kimi sürə bilərlər. Belə, Badamdar sakinləri, əsas odur ki, siz Azərsunun yadındasınız. Qurum işlərini tamamlayan kimi sizin yol probleminizi də həll edəcək. Necə deyərlər, pis günün ömrü az olar. Pis gün demişkən, Şamaxı sakinləri üçün elə günlərdən biri də 2019-cu ilin fevral ayının 5-i idi. Həmin gün bölgədə baş vermiş zəlzələ bir sıra yaşayış binalarına ciddi ziyan vurmuşdu. Zəlzələnin fəsadlarının aradan qaldırılması üçün komissiya yaradılıb işlər görülməyə başlanılsa da, görünür bu heç də istənilən səviyyədə olmayıb. Çünki həmin zəlzələdən zərər çəkmiş iki ailə problemin 055-510-0202 telefon nömrəsinə oxşar şikayətlə müraciət ediblər. Zəlzələ nəticəsində zərər çəkmiş insanlardan biri də Şamaxı şəhərinin Müslüm Maqamayev küçəsi, ev 2-də yaşayan sakini Məsmə Dəmirovadır. Zərər çəkənin sözlərinə görə, zəlzələdən sonra onun evinə ciddi ziyan dəyib. Evin divarlarında iri çatlar yaranıb, tavan hissəsi aralanıb. Gecə yatırıq, sabahla durub görürük ki, öv çub tökülür, biraz da başımıza uçur. Vəziyyətimiz çox ağırdır. Ev sahibi deyir ki, Şamaxı rayon icra hakimiyyətində yaradılan komissiyaya bir neçə dəfə müraciət etsə də şikayətinə baxılmayıb. Bu müddət ərzində evə baxış keçirilməyib. Hara gedirik, baxmırlar. Bax, iki dəfə icraya getmişik. Neçə dəfə 12-ci mavinlə getmişik. Bir 10 gün olar olmaz, getdik onun yanına. Dedi ki, mən gedə bilmirəm. Gedin siz və fevqalara zəng eləyin. Onun yanına gedin. O baxsın işimizə ondan sonra. Hara gedirik, bizim işimizə baxmır. Evin digər sakini, birinci qrup əlil yataq xəstəsi Şahin Dəmirov zəlzələdən sonra otaqlarda çatların gün bə gün genişləndiyini deyir. Ev sakininin iddiasına görə problemdən xəbərdar olan qurum evə baxış keçirsə də heç bir tədbir görülməyib. Zərər çəkənlərin Fövqəladə Hallar Nazirliyinə müraciətləri də nəticəsiz qalıb. Özüm də xəstədam, yataq xəstəsi. Dəfələrlə həkimlər də yanıb bilir. Dəfələrlə anam, yoldaşım icra həkimiyyətinə gediblər. Deyiblər ki, bu evdə uçur bizim üstümüzə. Bəs baxmırlar. Fövqəladə Hallar Nazirliyinə dəfələrlə özüm zəng eləyirəm. Elə o da deyir ki, ötürdük icra həkimiyyətinə. Uçub dağılır, daşlar uçur üstümüzə. Yəni evdə çatda çarta çat deyilə. Yəni hər həftədən bir xəbərdarlıq eləyirəm. Yəni Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə. O da deyir ki, cavabı göndərdi görə, bunlar gəlib baxmır. Şamaxı şəhərinin Aşıq Məmmədağa küçəsi Dalan 1 ev 16 ünvanında yaşayan Ələsgərovlar ailəsi də eyni problemdən əziyyət çəkir. Maral Ələsgərova deyir ki, qəzalı vəziyyətə düşmüş evinin təmiri ilə bağlı aidiyyatı qurumlara müraciəti cavabsız qalıb. İş ildir bu vəziyyətdir. Neçə dəfə getmişəm, müraciət eləmişəm, gəliblər, baxıblar. Bir dillə başa salıblar ki, gedin gələcək, amma nə gələn var, nə gedən var. Günü-gündən evim sökülür, tökülür körpə uşaqlarla. Çox pis vəziyyətdə yaşayırıq. Gəlib baxan yoxdur. Axır bu 2-3 həftədə mənim evim, demək olar ki, hər gün çatdaqlar genişlənir, torpaq başımıza tökülür, yağan yağış evimin içindədir, evimin avadanlığın. Hamısını yığmışam, bağlama eləyib yığmışam. Bu haçana qədər insan bu vəziyyətdə yaşaya bilər. 7 nəfərin yaşadığı ev təhlükəli vəziyyətdədir. Evin divarları aralanıb, çatları gündən günə genişlənir. Lazımı qurumlara neçə dəfə müraciət eləmişik. Gəliblər, çəkiblər, akta var əlimizdə. Gəlib bərpa eləyəcəyik. Yox, bərpalıq deyir, remont eləyəcəyik. Remontu deyir, sökəcəyik. Amma heç birinə baxan yoxdur. Nə də gəlib bir söz deyən yoxdur. Gedən kimi icra hakimiyyətinə neçə dəfə getmişik, qəbulunda olmuşuq. Gedin, gəlib baxacaq, təmir eləyəcək. Amma gələn yoxdur.
evə bir neçə dəfə baxış keçirilib, akt tərtib edilsə də problem öz həllini tapmayıb. Hazırda hər iki qəzalı evin sahibi aidiyyatı qurumların məsələyə daha ciddi yanaşmasını və problemin tez bir zamanda həll olunmasını səbirsizliklə gözləyirlər. Şamaxı icra hakimiyyətindən verilən məlumat Dəmirovlar ailəsinin ürəyincə olmayacaq. Dəmirovlar evlərinin qəzalı olması ilə bağlı 2019-cu il fevralın 5-də baş vermiş zəlzələdən sonra həmin ilin iyul ayına qədər müraciət etməliymişlər. Sonrakı dövrlərdə Fövqəladə Hallar Nazirliyinin komissiyası fəaliyyət göstərmədiyi üçün həmin müraciətlər qeydə alınmayıb. Digər şikayətçi Maral Ələsgərovanın isə evində təmir bərpa işləri aparılacaq. Çünki şikayətçi vaxtında müraciət edərək qeydiyyata düşüb. Onun evinə baxış keçirilib və smeta sənədləri öz təsdiqini tapdıqdan sonra dövlət vəsaiti hesabına təmir bərpa işləri həyata keçiriləcək. Amma hələlik vaxt bəlli deyil. Bütün bu proseslər mərhələli şəkildə həyata keçirilir. Hazırda təmirə ehtiyacı olan minə yaxın ev var. Görünür, Dəmirovlar ailəsi dəmiri isti-isti döyərlər ifadəsini unudub. Onlar hadisədən dərhal sonra komissiyaya müraciət etmədikləri üçün təəssüf ki, şikayətləri təmin oluna bilməyəcək. Şikayətinin təmin olunmadığını düşünən sakinlərdən biri də Gəncənin Cavadxan qəsəbəsinin sakini Telman Rəhimovdur. Telman Rəhimovun yaşadığı ev ötən ilin oktyabr ayında düşmənin raket hücumuna məruz qalıb. Xoşbəxtlikdən raket hava hücumundan müdafiə sistemimiz tərəfindən zərərsizləşdirilsə də, bu Rəhimovların evini zədələnmədən qoruya bilməyib. Vətən müharibəsi günlərində böyük zərbələr almış şəhərlərimizdən biri də Gəncə oldu. Gəncə şəhər Cavadxan qəsəbəsinin sakini Telman Rəhimov ötən ilin oktyabr ayı axşamlarından birində evdə olduğu vaxt bərk partlayış səsindən qorxur. Erməni işğalçıları tərəfindən atılmış raket xoşbəxtlikdən bizim havadan müdafiə sistemimiz vasitəsilə məhv edilir. Qəsəbə sakinlərinə bu raket ziyan vura bilməsə də Telman Rəhimovun evini qəzalı hala salır. 112 qaynaq xəttindən çıxan məlum oldu ki, atılan raketlərdən birini bizim evin üstündə zərərləşdirib və qəlpələri ertəsi gün məhlədən yığdıq, anamada təşkilatların tərəfindən gəldilər, yığdılar, apardılar. Ondan sonra da evimiz bu vəziyyətə düşdü, tamamilə qəzalıdı. Evin hər bir divarlarında çartlar, amma zirzəmidən tutmuş evin ikinci mərtəbəsindən kimi elə bir divar yoxdur ki, onda çartlar əmələ gəlməsin. Ev tamamilə qəzalı vəziyyətdədir. Telman Rəhimov deyir ki, hadisədən sonra əlaqədar qurumlar evlərinə gəlib, baş vermiş hadisə ilə bağlı akt hazırlayıblar. Komissiya qrupu gəldi, çəkilişləri elədi, aktı yazdılar, tərtib elədilər, çıxdılar, getdilər. Ondan sonra bir 10 gündən sonra baş prokurorluqdan müraciət edəndən sonra bizi dəvət elədilər prokurorluğa, Gəncə şəhər prokurorluğuna. Gəncə şəhər prokurorluğunda evə dəymiş ziyanla bağlı cinayət işi açıldı və mən orada zərər çəkmiş şəxs kimi qeydiyyat alındım. Bundan sonra bir 3-4 gün sonra Gəncə şəhər icra hakimiyyətindən biz yenə də müraciətlər eləyəndən sonra Gəncə şəhər icra hakimiyyəti tərəfindən bizə yenidən işçi komissiya qrupu yönləndirildi. İşçi komissiya qrupu gəldilər, yenə çəkiliş elədilər görüntü ilə. Şikayətçi iddia edir ki, dekabr ayında Gəncə şəhər icra hakimiyyətinə təzminatla bağlı müraciət etsə də, ona adının zərər çəkənlər arasında olmadığı bildirilib. Ayın 18-ci günü mən yenidən Gəncə şəhər icra hakimiyyətinə müraciət etdim və müraciətim əsasında bilindi ki, ümumiyyətcə Cavadxan qəsəbəsi sakini Məmməd Bağıtağı Cəfərov küçəsində olan Rəhimov Telman adlı deyilən bir şəxs nə qəza dəymiş şəxslər siyasində, nə də zərər çəkmiş şəxslər siyasında ümumiyyətcə mövcud deyil. Elə bir şəxs məlumat yoxdur. Və şikayətimiz də bununla bağlıdır. Məsələ ilə bağlı Gəncə şəhər icra hakimiyyətinə müraciət etdik. Bildirildi ki, müharibə günlərində ən çox ziyan görmüş şəhərlərdən olan Gəncədə zərər çəkmiş evlər iki qrupa bölünüb. Tam yararsız və qismən zərər çəkənlər. Telman Rəhimovun adı da məhz qismən zərər çəkənlərin siyahısında yer alıb. Şikayətçi ona təyin edilmiş təzminatı mütləq alacaq. Amma bu proses mərhələli şəkildə icra edildiyindən şikayətçi öz növbəsini gözləməlidir. Səbirli olun, Telman müəllim. Gəncə icra hakimiyyəti deyir ki, sizin adınız o siyahıda var. Varsa, deməli, dövlət tərəfindən təyin olunmuş təzminatı mütləq alacaqsınız. Yeri gəlmişkən, bugündən Gəncədə Ermənistanın hərbi təcavüzü nəticəsində zərər çəkmiş vətəndaşlara ödənişlərin verilməsinə başlanıb. Evlərinə ziyan dəymiş vətəndaşlara və ya onların qanuni nümayəndələrinə plastik kartlar paylanılıb. Vətəndaşlar banka yaxınlaşaraq plastik kartları təhvil alıblar.
Belə, daha bir verilişin sonuna gəldik. Problemlərinizi həll etmək üçün çıxdığımız yolda bələdçimiz olan telefon nömrəsini isə yəqin ki, yaddan çıxarmamısınız. 055 510 0202. Bu nömrəyə WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Sabah eyni vaxtda görüşənə qədər. Hələlik.